Təzminat anlayışı milli hüquqda olduğu kimi, əgər bir şəxs digər şəxsə ziyan vurursa, həmin ziyan vurmuş şəxs vurduğu ziyanın əvəzini tam şəkildə ziyan vurduğu şəxsə iddiaçı ödəməlidir. Yəni eyni qayda olaraq beynəlxalq hüquqda da eyni prinsip tətbiq olunur. Yəni bir dövlət digər dövlətə beynəlxalq hüququ pozaraq ziyan vurursa, bunun nəticəsində vurduğu ziyanın əvəzini tam şəkildə ödəməlidir. Azərbaycan Ermənistandan işğal altında olan torpaqları azad etdikdən sonra və beynəlxalq hüquq pozuntuları ilə bağlı böyük əhatəli və yeni sübutlar ortaya çıxdıqdan sonra ən aktual hüquqi suallardan biri Ermənistandan təzminat tələb olunmasıdır. Bu proses yeni tarixdə, müasir tarixdə bir çox hallarda baş verib və buna misal olaraq məsəl üçün İraq-Kuveyt müharibəsi misal göstərmək olar və 90-cı ildən sonra BMT-nin qərarına əsasən İraq Kuveytə və son 30 il müddətində 55 milyard dollardan çox işğal altında olan torpaqlarda ziyana görə kompensasiya ödəmişdir. Və bu misallardan əlavə son 2022-ci ildə baş vermiş 3 mühüm beynəlxalq hüquqi hadisə bizim Azərbaycanın təzminat tələbini, ehtimalını çox gücləndirmişdir. Yəni bunlardan ən birincisi Gürcüstanın Rusiyaya qarşı Avropa İnsan Hüquqları Məhkəməsi qarşısında 2008-ci il müharibəsindən doğan beynəlxalq hüquq pozuntularına görə, xüsusən Gürcüstan vətəndaşlarını məcburi köçkün etdiyinə görə, yəni bu 10 milyon avrodan çox vəsait kompensasiya kimi Gürcüstana kəsilmişdir. Bundan başqa Beynəlxalq Ədalət Məhkəməsi qarşısında Konqo Demokratik Respublikasının Uqandaya qarşı işğala görə və beynəlxalq hüquq pozuntularına görə 325 milyon dollar kompensasiya almışdır. Lakin son üçüncü misal olaraq hal-hazırda davam edən Rusiyanın Ukraynanı işğal etməsi nəticəsində davamlı şəkildə vurduğu beynəlxalq hüquqi ziyana görə və bu beynəlxalq təşkilatlar tərəfindən hesablanır, qeydə alınır və gələcəkdə Rusiyanın yəni dondurulmuş dövlət vəsaitlərinə qarşı yönəldilməsi ehtimalı var. Və bu baxımdan da biz bütün bu son 2022-ci ildə baş verən son hadisələr Azərbaycanın da Ermənistana qarşı təzminat hüququnu ehtimalını çox gücləndirir. Və bu baxımdan, beynəlxalq hüquq baxımından burada 3 mühüm sual var. Birinci sual Ermənistanın işğal dövründə Azərbaycana vurduğu ziyanın kateqoriyaları nədən ibarətdir? İkinci, ziyanın məbləği nədən ibarətdir? Üçüncü, Azərbaycanın hansı beynəlxalq hüquq vasitələri var ki, bu təzminatı tələb edə bilsin. Və bu üç suala cavab verməmişdən əvvəl ilk olaraq biz təzminat anlayışını beynəlxalq hüquqda müəyyən etməliyik, müzakirə etməliyik. Təzminat anlayışı milli hüquqda olduğu kimi, əgər bir şəxs digər şəxsə ziyan vurursa, həmin ziyan vurmuş şəxs vurduğu ziyanın əvəzini tam şəkildə ziyan vurduğu şəxsə iddiaçı ödəməlidir. Yəni eyni qayda olaraq beynəlxalq hüquqda da eyni prinsip tətbiq olunur. Yəni bir dövlət digər dövlətə beynəlxalq hüququ pozaraq ziyan vurursa, bunun nəticəsində vurduğu ziyanın əvəzini tam şəkildə ödəməlidir. Və bu tam şəkildə ödəməsi məsələsi beynəlxalq hüquqda əsas sütun prinsiplərdən biridir və burada təzminatın 3 əsas forması var. Birinci forma restitusiyadır. Restitusiya yəni bərpa etmək deməkdir. Yəni ziyan vurmuş tərəf vurduğu ziyanı geri qaytarır. Yəni ziyan vurduğu əşyanı və yaxud da ki, əmlakı geri qaytarır. Olduğu kimi reabilitasiya edir. Buna misal olaraq məsələn işğal dövründə Azərbaycan muzeylərindən oğurlanmış eksponatları, bu da hal-hazırda Ermənistan muzeylərində bu saxlanılır. Yəni bunların qaytarılması restitusiya anlayışına gəlib çıxır. İkinci ən mühüm kateqoriya kompensasiyadır. Kompensasiya əsas mahiyyəti ondan ibarətdir ki, bir çox ziyanlar var ki, bunu geri qaytarmaq mümkün deyil. Yəni bu məsəl üçün evlərin yandırılması, torpaq sahələrinin dağıdılması, məsəl üçün ağacların kəsilməsi və s. binaların dağıdılması və s. bu kimi hallarda
bu dəymiş ziyanı geri qaytarmaq mümkün deyil. O halda onun ancaq maliyyə dəyər hesablanır və ziyan dəymiş tərəfə qaytarılır. Və üçüncü forması isə satisfaksiya adlanır. Satisfaksiyanın da mahiyyəti bu iki kateqoriyadan əlavə olaraq ziyan vurmuş dövlətin beynəlxalq hüquq pozmağını qəbul etməsidir, üzr istəməsidir, bu cinayəti törətmiş şəxsləri cinayət məsuliyyətinə cəlb etməsidir və mənəvi ziyanı ödəməsidir. Yəni bu üç forma təzminat anlayışını beynəlxalq hüquqda izah eləyir. Lakin istənilən dövlətlərarası təzminat problemlərinə baxsaq, bu üç formanın heç də biri tətbiq olunmur, ya üçü, ya biri və yaxud da ki, bunların qarışıq hansısa bir formada tətbiq olunur. Çünki hər məsələ, beynəlxalq hüquq pozuntusuna məsələ çox fərdi məsələlərdir və bunun araşdırılması sübutlarla bağlıdır, hansı hüquq normalarının tətbiqi ilə bağlıdır və ziyanın mahiyyəti də hər halda fərqlidir. Bu baxımdan hər üç bu prinsiplərin, formaların qarışığı tətbiq olunur hər bir halda. Bu baxımdan bizim Azərbaycan-Ermənistan təzminat məsələsində ən mühüm məsələ, yəni təzminatın məbləği məsələsidir. Yəni bu məbləğ nədən ibarətdir və burada həm yerli, yəni müxtəlif nazirliklər tərəfindən hazırlanmış hesabatlar var və beynəlxalq hesabatlar. Mən bununla bağlı əsas beynəlxalq hesabatlar üzərində fokuslanmaq istəyərdim. Bununla bağlı 2000-ci ildə BMT-nin, Birləşmiş Millətlər Təşkilatının Azərbaycanın davamlı inkişafı haqqında hesabatı var, böyük hesabatı var və bu hesabatın fəsillərindən biri ümumiyyətlə konfliktin və işğalın Azərbaycanın davamlı inkişafına nə dərəcədə mənfi təsir etməsi ilə bağlıdır. Bu hesabatda həmən hesabatda və xüsusən həmən fəsildə ümumi olaraq BMT Azərbaycana dəymiş ziyanını 53,5 milyard dollar məbləğində qiymətləndirir. Bu ziyanın kateqoriyaları ilə bağlı bura aiddir məcburi köçkün düşmüş vətəndaşlarımızın sayı, yəni milyona yaxın vətəndaşın sayı, bunların əmlaklarının sayı, yəni burada 150 mindən çox özəl əmlak və torpaq sahələrindən söhbət gedir. Bura aiddir kənd təsərrüfatı torpaqlarının məhv olunması, bura aiddir dövlətin məcburi köçkünlərə görə çəkdiyi sosial müavinatlar və s. Yəni bu cür kateqoriyalarla BMT bunu hesablayaraq 53,5 milyard dollar ümumi ziyanı müəyyən etmiş, iqtisadi ziyanı müəyyən etmişdir. BMT hesabatı ilə bağlı bir məsələni qeyd etmək lazımdır ki, yəni bu yalnız işğal olunmuş ərazilərlə bağlı deyil, eyni zamanda konflikt zonasında zərər çəkmiş digər rayonlarımıza da aiddir. Yəni bu Qazax, Gədəbəy, Naxçıvan, Beyləqan, Gəncə və s. rayonlarımıza da, Tərtər və s. rayonlarımıza da vurulmuş ziyan, yəni artilleriya zərbələri nəticəsində və son 44 günlük müharibədə ballistik raketlər və digər raketlərlə vurulmuş rayonlarımıza da bu ziyan aiddir. Yəni BMT-nin hesabatı bunu daha geniş qiymətləndirir. Burada bir məsələni vurğulamaq istəyirəm ki, yəni təəssüf ki, 2000-ci ildə hesabatın çıxmasına baxmayaraq 2022-ci ilə qədər yəni bu fəslin yenilənməsi baş verməmişdir. Bu dövr ərzində yəni hesabat genişləndirilməmiş, yəni olduğu kimi qalmışdır və bunun yenilənməsinə çox böyük zərurət vardır. Və biz bunu yenilədiyimiz halda biz görə bilərik ki, 22 il ərzində biz inflyasiyanı nəzərə alsaq, yalnız inflyasiyanı nəzərə alsaq, yəni burada bu təxminən 88 milyard dollardan çox dəymiş ziyanı biz hesablaya bilərik. Yəni bu çox vacib məsələdir. Bu hesabatla bağlı ikinci məsələni qeyd etmək istərdim ki, burada bir neçə mühüm kateqoriyalar var ki, bu hesabatda nəzərə alınmamışdır. Yəni bunlardan birincisi, məsəl üçün mineral resursların qeyri-qanuni istifadəsi ilə bağlı Ermənistanın qeyri-qanuni hərəkətləri nəzərə alınmamışdır. Yəni bura məsəl üçün qızıl yataqlarının, mis yataqlarının və digər təbii resursların istifadəsi, qanunsuz istifadəsi və Ermənistanın bundan gəlir götürməsi məsələsi araşdırılmamışdır. Yəni bu hesabata daxil olunmamışdır. Bundan başqa mədəni irsə dəymiş ziyan
nəzərə alınmamışdı. Bununla bağlı son dövrlərdə bizim nazirliklərin çox əhatəli hesabatları var, mədəni irsimizə dəymiş ziyanla bağlı. Və bu çox vacib bir məsələdir. Beynəlxalq hüquqda da çox vacib məsələdir. Və mən o hesabatları təkrarlamaq istəmirəm. Yəni 7 yəni işğal olunmuş ərazilərdə demək olar ki, Azərbaycanın mədəni irsi, yəni burada məscidlər, muzeylər, kitabxanalar, tarixi abidələr və s. bu demək olar hamısı məhv olunmuşdur və yaxud da ki, daşınmışdır Ermənistana və yaxud xaricdə satılmışdır. Yəni bunların dəyərləndirilməsi də çox vacibdir və bu BMT-nin hesabatında yoxdur. Bundan başqa ümumi makroiqtisadi ziyan işğal nəticəsində Azərbaycana dəymiş makroiqtisadi ziyan da o hesabatda daxil deyil və sonda mənəvi ziyan da hesabata daxil olunmamışdır. Və bu baxımdan bu yeni kateqoriyaları da nəzərdən keçirsək və inflyasiya və digər iqtisadi faktorları da nəzərə alsaq, yəni Ermənistanın Azərbaycana vurduğu ziyanın məbləği, yəni 88 milyard dollardan kifayət qədər böyük bir məbləğ. Yəni bunun beynəlxalq təşkilatlar tərəfindən daha çox araşdırılmasına və qiymətləndirilməsinə ehtiyac var. Çünki nazirliklər tərəfindən də qiymətləndirmə çox vacibdir başlanğıc üçün, lakin beynəlxalq məhkəmələr qarşısında ən böyük hüquqi əhəmiyyət daşıyan sübutlar beynəlxalq təşkilatların yazdıqları hesabatlardır. Və bu baxımdan bu BMT-nin hesabatının daha da genişləndirilməsinə, yenilənməsinə ehtiyac var. Və biz məbləğlərdən başqa, yəni əsas beynəlxalq hüquqi sual, yəni hansı beynəlxalq hüquqda vasitələr var ki, Azərbaycan ondan istifadə edib indiyə qədər və gələcəkdə istifadə edə bilər. Bu vasitələr əsasən 4 hüquqi beynəlxalq hüquqi vasitə mövcuddur. Yəni bunlardan ən mühümü danışıqlar və saziş vasitəsilə bu təzminatın ödənilməsinə hər iki tərəfin razılığı ilə geri qaytarılması mexanizmidir. Yəni bu ən vacib olsa da, lakin bu praktikada çox vaxt mümkün deyil. Çünki zərər vurmuş dövlət belə bir danışıqlara getmək istəmir və belə bir saziş bağlamaq istəmir. Məsələn, bununla bağlı çox misal var. Məsələn, mən istinad elədim Gürcüstan, Rusiya məsələsi ilə və Kongo, Uqanda məhkəmə işi ilə bağlı. Yəni burada ziyan vurmuş tərəflər Ermənistana daxil olmaqla, yəni o ziyanı qəbul etmək istəmirlər. Bu baxımdan danışıqlar çox problematik məsələdir. İkinci, bu BMT-nin spesifik hallarda qətnaməsi ilə baş verir. Mən danışığımızın ilk mərhələsində mən qeyd etdim bu İraq-Kuveyt ilə bağlı beynəlxalq kompensasiya komissiyasının yaradılması və bu ən üstünlük verilə bilən bir formadır və vacib formadır. Çünki burada ziyan vurmuş tərəfin artıq digər arqumentlər gətirmək əsası olmur. Yəni bu BMT tərəfindən mövcud standartlar səviyyəsində həyata keçirilir və qeyd etdiyim kimi burada məsələn İraq artıq 55 milyard dollar Kuveytin vətəndaşlarına və Kuveyt dövlətinin özünə vurduğu ziyana görə ödəmişdir. Üçüncüsü bu beynəlxalq məhkəmələrdir və əsasən Beynəlxalq Ədalət Məhkəməsidir ki, ziyan vurmuş tərəf Beynəlxalq Ədalət Məhkəməsinə verə bilər cavabdeh tərəfi. Lakin burada ən böyük problem milli hüquqdan fərqli olaraq Beynəlxalq Ədalət Məhkəməsinin yurisdiksiyası, səlahiyyəti bu razılıq əsasında, hər iki tərəfin razılığı əsasında başlaya bilər. Məsəl üçün biz milli hüquqda bir şəxs digərinə ziyan vurarsa, onun razılığı olmadan biz ona qarşı məhkəmə işi qaldıra bilirik. Lakin beynəlxalq hüquqda bu belə deyil. Yəni hər iki tərəfin, yəni ziyan vurmuş tərəfin də, iddiaçının da, cavabdehin də hər ikisinin razılığı tələb olunur ki, Beynəlxalq Ədalət Məhkəməsi bu işə baxa bilsin. Və bu da beynəlxalq hüququn ümumi təbiətindən irəli gəlir, daha çox horizontal olmasından, konsensus əsaslanmasından irəli gəlir. Və bu ən problematikdir, çünki işğal edən dövlət və ziyan vurmuş dövlət heç bir halda bu yurisdiksiyanı qəbul etməyə razılıq vermək istəmir və bunun nəticələri aydındır ki, hansı nəticələrə gətirib çıxarda bilər. Və dördüncü forma bu yerli məhkəmələrdir. Yəni bunun üçün bu işğal nəticəsində bundan faydalanmış Ermənistanın dövlət orqanları, özəl şirkətləri, fiziki şəxsləri və s. yəni bunların əgər xarici dövlətlərdə əmlakları varsa, əməliyyatlarından fayda götürüblərsə və s. yəni bunlar xarici dövlətlərdə məhkəməyə verilə bilər. Və bu ən problematik və ən uzun çəkən və ən
bahalı bir prosesdir, lakin bu da imkanlardan biridir. Yəni bunları yəni xülasə olaraq demək istərdim ki, yəni bu gün mövcud statusu da qeyd etmək istərdim ki, hal-hazırda Azərbaycan Respublikası Ermənistana qarşı iki mühüm beynəlxalq iddia irəli sürmüşdür. Biri Beynəlxalq Ədalət Məhkəməsi qarşısında. Bu iddianın mahiyyəti Ermənistanın irqi ayrı-seçkiliklə bağlı konvensiyanın, BMT konvensiyasını pozması, işğal olunmuş ərazilərdə və Ermənistanın daxilində azərbaycanlıların etnik təmizlənməsi və sairə kimi məsələləri əhatə edir. Yəni bu birbaşa təzminatla bağlı olmasa da, amma gələcəkdə bizim təzminat hüququmuzu çox gücləndirir. Yəni Ermənistan artıq beynəlxalq hüququ pozan tərəf kimi Beynəlxalq Ədalət Məhkəməsinə tanınarsa, fərqli aspektdən də olsa, amma ümumilikdə bizim təzminat iddiamızı gücləndirir. İkinci beynəlxalq iddia Azərbaycanın Ermənistana qarşı Avropa İnsan Hüquqları Məhkəməsində 2021-ci ildə dövlətlərarası iddia irəli sürmüşdür. Bu iddianın mahiyyəti Ermənistanın işğal altında olan torpaqlarda Azərbaycan vətəndaşlarının Avropa İnsan Hüquqları Konvensiyasına görə müxtəlif hüquqlarının pozması ilə bağlıdır və ən mühümü birinci protokola əsasən əmlak hüquqlarının pozması ilə bağlıdır. Və bu yəni söhbətimizin əvvəlində qeyd etdiyim kimi, yəni burada 1 milyona yaxın məcburi köçkünlərimiz var. Bunların 150 mindən çox əmlakları işğal olunmuş ərazilərdə qalıb vaxtilə və torpaq sahələri qalıb. Yəni burada həm əmlak hüquqlarının pozulması daha geniş mənada öz əksini tapıb. Belə ki, burada əmlakın dağıdılmasından əlavə olaraq həmin müddətdə onlar öz əmlaklarından istifadə edə bilməyiblər. Burada həm istifadə hüquqları pozulub, həm də oradan gəlir götürülməsi və gündəlik yaşayışın təmin olunması ilə bağlı hüquqları pozulub. Daha geniş mənada. Və bu bizim danışdığımız bugünkü mövzunun, təzminat mövzusunun, yəni əsas müəyyən hissəsini əhatə eləyir, tam əhatə etməsə də. Yəni təzminat anlayışı qeyd etdiyim kimi daha geniş anlayışdır. Yəni burada infrastruktur, milli irs, təbii resurslardan qeyri-qanuni istifadə və s. yəni daha geniş makroiqtisadi ziyan və s. daha geniş anlayışı əhatə edir. Lakin Avropa İnsan Hüquqları Məhkəməsi konvensiyasının səlahiyyətləri də məhduddur və bu ancaq əmlak hüquqları ilə bağlı hissənin bir hissəsini və daha əhəmiyyətli bir hissəsini əhatə edir. Bir məsələni bununla bağlı qeyd etmək də lazımdır ki, Avropa İnsan Hüquqları Məhkəməsinin ümumi əmlak hüquqlarının pozması ilə bağlı yanaşması Beynəlxalq Ədalət Məhkəməsindən daha məhduddur. Bununla bağlı iki mühüm məhkəmə işi Azərbaycanla bağlı 2015-2017-ci ildə Çırağov və başqaları Ermənistana qarşı olan məhkəmə işində 2017-ci ildə bu kompensasiya ilə bağlı Avropa İnsan Hüquqları Məhkəməsi qərar verdi və bu qərar nəticəsində yəni ziyan çəkmiş şəxslərə 5000 avro hər bir 6 ailəyə hər birinə əmlak hüquqlarının və digər hüquqların pozulmasına görə 5000 avro məbləğində kompensasiya müəyyən olundu. Və nəzərə alsaq ki, məsəl üçün 30 il müddətinə bu əmlak hüquqlarının pozulması baş vermişdir və burada yalnız əmlak hüquqları deyil, həm də istifadə və digər gəlir götürmək hüquqları məhdudlaşdırılmışdır, pozulmuşdur iddiaçıların. Lakin müəyyən olunmuş kompensasiya 5000 avro. Bu həm əmlak hüquqlarının pozulmasına, mənəvi ziyanın və digər hüquqların pozulmasına görə ümumi məbləğ olaraq müəyyən olunmuşdur. Və buradan da görünə bilər ki, yəni bu məbləğ proporsional, dəymiş ziyana proporsional deyildir. Yəni Avropa məhkəməsi bu baxımdan digər Beynəlxalq Ədalət Məhkəməsindən fərqli olaraq kompensasiya məsələsində çox konservativ və çox məhdud yanaşır. Yəni bu əsas problemlərdən biridir. Lakin buna baxmayaraq ən minimal prinsipdə tətbiq olunsa, bu indi Avropa məhkəməsi qarşısındakı işdə Azərbaycan müvəffəqiyyət qazansa, yəni bu milyardlarla avronun Azərbaycana ödənilməsi, kompensasiya olaraq Azərbaycana ödənilməsi olacaq, nəticəsi olacaq və bu da ziyan çəkmiş məcburi köçkünlərin əmlaklarının onlara ödənilməsi vasitəsilə baş verəcək. Və bu baxımdan bütün bu hüquqi problemləri nəzərə alaraq, yəni biz müzakirə etdiyimiz kimi beynəlxalq hüququn ümumi mahiyyətindən irəli gələn problemləri
və hüquqi mexanizmlərin özündə olan çatışmazlıqları, təbii çatışmazlıqları nəzərə alaraq ən son mexanizm ümumiyyətlə sazişlərdə bunun əksini tapmasıdır. Yəni kompensasiya məsələsinin sazişlərdə əksini tapmasıdır. Bununla bağlı müzakirə etdiyimiz kimi BMT-nin Kuveyt və İraq məsələsində yaratdığı komissiyanın eyni analoji formasının da Azərbaycan-Ermənistan prosesində yaradılmasına ehtiyac var. Bunun üçün mən düşünürəm ki, və belə də beynəlxalqşünas kimi tövsiyə edirəm ki, yəni gələcəkdə Ermənistanla imzalanacaq sülh sazişində hər iki dövlətin belə bir razılığı olsun ki, onlar gələcəkdə BMT-nin bu məsələ ilə bağlı komissiyanın yaradılmasına razılıq versinlər və belə bir komissiyada Azərbaycan bu kompleks təzminat məsələlərini həll etmək üçün səlahiyyətli olsun. Və bu təzminat məsələlərin problemləri nəzərə alaraq mənim fikrimcə də ən uğurlu metod hüquqi vasitələrdən paralel olaraq, onları istisna etməyərək paralel olaraq bunun sazişdə əksini tapmasıdır. Və belə bir mexanizmin yaradılması İraq-Kuveyt məsələsindən də əlavə olaraq, məsəl üçün biz Türkiyə-Kipr modelinə də baxa bilərik. Yəni orada da analoji komissiya yaradılıb vaxtında və bu beynəlxalq mandatlı bir komissiyadır. Və bu komissiya milyonlarla zərər çəkmiş fiziki şəxslərin hər iki tərəfdən, fiziki şəxslərin və dövlət əmlakına vurulmuş ziyanların hesablanması üçün səlahiyyəti var. Və bu çox vacib addım olardı. Çünki hüquqi vasitələrlə olsa, bunu digər tərəfində razılığı tələb olunur və burada sübutlarla bağlı çətinliklər olur və bu baxımdan sülh sazişində bunun əksini tapması bizim üçün çox vacib bir məqam olardı. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.